Salam yoldaşlar. Riyaziyyat test toplusunun ikinci hissəsindən dairə və dairə hissələrinin sahəsi mövzuna baxdıq. Yəni fiqurların sahəsinin içərisindədir və bundan öncəki bütün sahə izahı olunub kanaldan tapa bilərsiniz. Testin izahından öncə deyim ki, onlayn dərslərə istər ənənəvi üsulla, istər video dərslər və istər onlayn, yəni görüntülü formada onlayn dərslərə qoşulmaq istəyənlər varsa, qeyd olunan nömrə ilə əlaqə saxlasın. Nömrə videonun aşağısında və ya Facebook, Instagram adreslərində müraciət edə bilərsiniz. Və videolar sizə kömək olursa, daha çox insanların görməsi üçün bəyənə və paylaşa bilərsiniz. Deməli, başlayaq bir nömrəli sualdan səhifə 177-də. Sahəsi 16 pi santimetr kvadrat olan dairənin diametrini tapın. Mən sahə düsturun pi r kvadratı olaraq verirəm həmişə. Yəni pi d kvadratı bölü 4 də var, bunu bilsən kifayətdir. Bərabərdir 16 pi, yəni pi r kvadratı 16 pi-dir. Pi-lər getdi, r kvadratı bərabərdir 4. Daha doğrusu 16 pi-lər gedəndən sonra. Nəyin kvadratı 16-dır? 4-ün. Deməli bunun radiusu 4-dür. Bizdən isə diametr soruşur. Diametr də bilirsən radiusun 2 mislidir. 4-ü 2-yə vurdun. 8. 2 nömrəli sual həmin məntiqlə həll olunacaq, həmin qayda ilə. Baxaq 3-ə. 3-də isə dairənin sahəsi 36 pi-dir. Çevrəsinin uzunluğunu soruşur. Yəni pi r kvadratı 36 pi-dir. Yenə pi-lər ixtisar oldu. Nəyin kvadratı 36-dır? 6-nın. Deməli radius 6-dır. Radius 6-dır. Çevrənin uzunluq düsturu da l bərabərdir 2 pi r olduğundan 6-nı, yəni r-i 2-yə vururam, 12 pi-yə vururam, olur 12 pi. 12 pi 3-də olduğu yebəndir. 3-dən sonra gəlir 5 nömrəli sual, 4-də yenə həmin məntiqləri. 5-də isə deyir ki, dairənin radiusunu 2 dəfə azalarsa sahəsi neçə dəfə azalar? S bərabərdir pi r kvadratı olduğundan s ilə r kvadratik asılıdır. Yəni r 2 dəfə azalanda s 4 dəfə azalacaq. R 10 dəfə azalanda s 100 dəfə azalacaq. R 5 dəfə azalanda s 25 dəfə azalacaq. Yəni bu məntiqdir. Yəni pi r kvadratıdır. İndi r-im r yox. R böl 2-dir. O zaman pi vur r kvadratı nə olacaq? Pi vur r böl 2-nin kvadratı. Yəni r kvadratı böl 4. Yəni əvvəl pi r kvadratı idi, indi pi r kvadratı böl 4. Yəni 4 dəfə azalır. Həmçinin bu r 5 dəfə artsa s 25 dəfə artacaq və s. Beləliklə 4 dəfə azalar, 5-də oldu doğru cavab A bəndi. 5-dən sonra 6 həmin qayda ilə baxaq 7 nömrəli suala. Düzgün üç bucağın daxilinə çəkilmiş dairənin sahəsi onun xaricinə çəkilmiş dairənin sahəsindən neçə dəfə kiçikdir? Düzgün üç bucaq bilirsən bərabər tərəfli üç bucaqdır. Bütün tərəfləri bərabərdir, tərəfi aynən götürək. Biz də deyirdik ki, bunu üç bucaqlar mövzusundan bilirik ki, bərabər tərəfli üç bucağın kiçik R-i və böyük R üçün belə düsturlar var idi. Böyük R A kökaltı 3 bölü 6, mən üç bucaqlar mövzusunda səhv eləmirəmsə, bunu haradan gəldiyini demişdim hər ikisi. Kiçik R isə A kökaltı 3 bölünsün 3-ə bərabərdir. Yəni, biri digərindən əslində 2 dəfə kiçikdir. Biri digərindən 2 dəfə kiçik olduğundan sahədə axı pi R kvadratı idi, sahədə 4 dəfə kiçik olacaq. Beləli, sahə 4 dəfə kiçik olacaq. 7-də olur doğru cavab. B bənd. Yəni, bu A kök altı 3 bölü 3-dür. A kök altı 3 bölü 6. Bunu 2-yə böləndə bu edir. Və ya bunu 2-yə vuranda bu edir. Yəni, bunu böyük yer 2-yə böləndə səhv yazdım. Səhv yazdım. Mən düsturların yerin dəyişi yazdım. A kök altı 3 bölü böyük yerdir. Kiçik yer A kök altı 3 bölü 6. Yəni, kiçik yer böyük yerdən 2 dəfə kiçikdir. Məsələn, bunu 2-yə böləndə bu eləyir, bunu isə 2-yə vuranda bu eləyir. Ona görə sahə eləyir pi r kvadratı. Pi r kvadratı olduğundan biri deyəcəyən 2 dəfə kiçikdir, sahə kvadratik olan 4 dəfə kiçikdir. Düsturlarda belə idi, hündürlük var idi. A kök altı 3 bölünsün 2 Pifaqor teoremindən çıxırdı. Böyük yer, belə deyək, hündürlüklərin kəsmə nöqtəsi həm də medianların kəsmə nöqtəsi idi. Təpədən başlayaraq 2 bölü 1 nisbətində bölünürdü. Təpə hissədə böyük yer qalırdı. Tərəf hissədə isə kiçik yer qalırdı. Ona görə hündürlüyü 3 yerə bölürdüm. A kök altı 3 bölü 6. 2-yə vururdum. Oldu A kök altı 3 bölü 3. Bu böyük yer idi. Kiçik yeri isə hündürlüyü elə 3 yerə bölürdüm. A kök altı 3 bölü 6. Deməli 7-8-də isə 8-də isə düzgün dörd bucaqlının, yəni düzgün dörd bucaqlı bilirsən ki, kvadratdır. Düzgün dörd bucaqlının daxilinə çəkilmiş dairənin sahəsi onun xaricinə çəkilmiş dairənin sahəsindən neçə dəfə kiçikdir? Yəni belə deyək, düzgün dörd bucağının daxilinə dairə çəkildi bir dənə, bir dənə də xaricinə dairə çəkildi. Daxilinə çəkiləndə nə olur? Diametr görürsən elə tərəfdir, onda radius nə olurdu? A bölü 2. Xaricinə çəkiləndə görürsən, diametr nədir? Diaqonaldır. Diametr diaqonaldır. Yəni, kvadratın da diaqonalı A kök altı 2-dir.
O zaman radius nədir? A çoxaltdakı 2 bölünsün 2. Gəl indi böyük R-i kiçik R-ə bölək. Görək biri o birindən neçə dəfə kiçikdir. A çoxaltdakı 2 böl 2-ni böldüm A bölü 2. Yəni vurdum 2 böl A-ya. A-lar ixtisar getdi. 2-lər ixtisar getdi. Qaldı kökün altında 2. Yəni böyük yer kiçik yerdən çoxaltdakı 2 dəfə böyük olduğundan sahədə çoxaltdakının kvadratı, yəni 2 dəfə böyük olacaq. Və ya kiçik yer böyük yerdən çoxaltdakı 2 dəfə kiçik olduğundan sahədə çoxaltdakının kvadratı, yəni 2 dəfə kiçik olacaq. 8-də olur doğru cavab A bəndi. 8-dən sonra baxaq 9 nömrəli suala. 9-da mərkəzi eyni radiusları 5,2 və 6,2 cm olan iki çevrə arasında qalan halqanın sahəsini tapın. Mərkəzləri eyni olduğundan buna bəzən konsentrik çevrələr də deyirlər. Burada dairədir. Birinin 5,2-dir, birinin radiusu 6,2-dir. Böyüyün sahəsi nədir? Pi r kvadratı. Yəni pi vur 6,2-nin kvadratı. O birinin sahəsi pi r kvadratı. Pi vur 5,2-nin kvadratı. Halqanın sahəsini tapmaq üçün aydındır ki, böyüyün sahəsindən kiçiyin sahəsini çıxanda bu halqanın sahəsi qalar. Ona görə pi böyük r kvadratı çıx, pi kiçik r kvadratı. Pi-ni ortaq vurulub çıxardanda 6,2-nin kvadratı çıx 5,2-nin kvadratı olar. Müxtəsər vurma düsturuna görə bu 6,2 çıx 5,2, yəni 1. 6,2 üstə 5,2, yəni 11,4-dür. Nəticədə 1 11,4-ə vuranda 11,4, pi-yə də vuranda olur 11,4 pi. Yəni o halqanın sahəsi 11,4 pi. 9-da olur doğru cavab A bəndi. 9-dan sonra gəlir 10 nömrəli sual. Radius 12, mərkəzi bucağı 72 dərəcə olan sektorun sahəsini tapın. Deməli, deyək ki, bir sektordur. Radius 12-dir, mərkəzi isə 72 dərəcədir. Yəni, belə deyək, radiusun uzantısının çevrə ilə kəsmə nöqtəsi arasında qalan bu hissəyə bir sektor deyirdi. Sektorun sahə düsturu S bərabərdir pi r kvadratı alfa bölünsün 360 idi də. Və pi vur, r-imiz nədir? 12. 12-nin kvadratı vur alfa. Alfamız nədir? 72 böl 360. Deməli, 72-ni 72-yə böldüm 1, 360-ı 72-yə böldüm etdi 5. Böldüm 360-ı 72-yə böləndə 5 elədi. Nə qaldı geriyə? Geriyə qaldı yuxarıda 12-nin kvadratı, yəni 144, bir dənə pi-miz, böl 5-imiz. 144-ü də 5-ə böləndə 14-ü 5-ə böldüm 2, 44-ü 5-ə böldüm 8, 28 tam, 10 da 8 pi. Nəticədə oldu bu sektorun sahəsi 28 tam. Deməli neçəni həll edirdim mən? 10-u həll edirdim. Hə, 28 tam, 10 da 8 pi, 10 da oldu doğru cavab C-bənd. Ondan sonra 11 də həmin qayda ilə həll olunacaq. Baxıram 12. Tərəfi 10 cm olan düzgün altı bucağının xaricinə çəkilmiş belə deyək, dairənin sahəsini tap. Tərəfi 10 cm olan. S bərabərdir pi, xaricdə çəkilən pi böyük r kvadratı. Mən də dörd bucaqlar dərsində izah eləmişdim ki, deməli, demişdim səhv eləmirəmsə, elə yadımda qalıb. Düzgün altı bucağının xaricinə çəkilən çevrəsinin radiusu elə onun tərəfinə bərabərdir. O zaman tərəf 10-dursa, böyük yer də 10-dur. Pi vur onun kvadratı. Bu da eləyir 100 pi. Sahə oldu 100 pi. 12-də doğru cavab Y bəndi. 12-dən sonra baxaq 13 nömrəli suala. Sahəsi 72 santimetr kvadratı. S bərabərdir 72 santimetrin kvadratı. Və qövsü isə 9'da 4 radian olan sektorun radiusun uzunluğunu tapın. Sektorun uzun sahəsi pi r kvadratı alfa böl 360-dır. Bunu belə deyək, radianla, bu alfa dərəcədən söhbət gedəndə bu düsturdan istifadə olunur. Bunu radiandan asılı versiyası da var, amma əzbərləməyə ehtiyac yoxdur. Çünki biz radiandan dərəcə keçməni bilirik. Qövsü 9'da 4 radiandırsa, 9'da 4 radian nə deməkdir? 1 radian təqribən 57 dərəcədir. 9'da 4'ü vuraram 57. Yəni alfa oldu, 9'da 4 vur 57. Nəticədə sahə nə oldu? Pi vur R-in kvadratı vur 9'da 4 vur 57 böl 360 bərabərdir 72. İndi buradan R-i taparıq biz. 72 santimetre kvadratı. Daha doğrusu radian 57 çəkəndə artıq burada pi-yə də ehtiyacımız qalmır da. Belə deyək ki, pi böl bax pi alfa böl 180 bərabərdir bir alfa radiandır. Alfa radiandır. Ona görə əslində indi buradan pi-ni yığışdırmalıyıq. Ya da ki
bu düstur nə formaya gəlir? Belə deyək, pi alfa bölü 180 alfa radiandırsa, bu 180-im getdi, 360-dan mənfi 2 qaldı. Pi getdi, alfa radian qaldı, bu radiandır, pi r kvadrat. Yəni, pi r kvadratı böl 2, bu radiandan asıl düstur oldu da. Bərabərdir, nədir? Şərtə görə sahə nəyə bərabərdir? 72-yə bərabərdir. İndi buradan alfanı da bizə 9-da 4 verib. 9'da 4 vur R'in kvadratı vur 2'de 1 beraberdi. 2'de 1 2'ye bölmede. 9'da 4 vur R'in kvadratı böl 2. Yani vur 2'de 1 beraberdi 72. O zaman R kvadratı neydi? 72'ni 2'ye vurdum. Elə 144. Böldüm 9'da 4'e. Yani vurdum 4'te 9'a. 144'ün yarısı 72. Onun da yarısı 36. Yani 4'e böldüm 36 elədi. Qaldı 36 vur 9. O zaman R neydi? 36 vur 9'dan kök alsam. Çünkü R kvadratı budur. 36'dan 6 çıxır, 9'dan 3 çıxır, R eləyir 18. Nəticədə 13-də doğru cavab olur A bəndi. Gətir burada da yerinə qoya bilərdi. Sadəcə hesablama biraz uzun getdi deyə elə bu düsturdan. Yəni pi r kvadratı alfa bölü 360 dərəcə ilə asılı sektorun sahə düsturudur. Pi r kvadratı bölü 2 radiandan asılıdır. O da hardan gəldi? Pi alfa bölü 180'in bir alfa radian olmasından. Yəni pi bölü 180'in bir radian olmasından. Mən birinci də doğru yazdım. Yəni bir radian 57 dərəcədir. Sadəcə orada pi-ni itirə bilmirdi. Sonda təzədən yəni bunu tətbiq eləməli olacaqdım. Elə əvvəldən etdim. Amma cavabları pi-dən asılı versəydi 9-da 4-ü birinci yazdığım radianı yaza bilərdim. 13-dən sonra gələn sual. Deməli 14 nömrəli suala baxaq. 14-də uzunluğu 12 olan, 12 santimetr olan vətərin toxunanla 60 dərəcədə bucaq əməliyyat edildiyi bilərək dairənin sahəsini tapın. Deməli, belə deyək, bir dənə toxunandır. Burada toxunma nöqtəsində bir vətər keçirilib. Radius 12 santimetrdir. Digər yandan toxunanla vətər arasındakı bucaq 60 dərəcədir. Bu mərkəzlə bu nöqtələr birləşdirdim. Aydın məsələdir ki, bunların hər biri R'dir, R'dir. Bu toxunanla vətər arasındakı bucaq bilirik ki, daxilə çəkilən bucağın xassəsinin bir növ daşıyırdı. Yəni 60 dərəcə olarsa, o zaman bu qövs də belə deyək 60 dərəcədir. Onda bu mərkəzi bucaq nədir? 120 dərəcə. Yəni beləliklə bu üç bucaq deməli bu üç bucaq necə üç bucaqdır? Bura bu vətərdir də çevirdim bura. Burası 120 dərəcə. Bu 2 dəfə böyüyü axı ondan. 120 dərəcə. Bura bir R, bura bir R və yəni bu bərabər yanlı üç bucaqdır. Bərabər yanlı üç bucağın oturacağı isə bu vətəri 12 olduğunu bilərək bura 12'dir. İndi buradan R'i tapmaq asandır. Yəni düz bucaq bərabər yanı üstünün təpəsindən bir hündürlüyü endirdim. Bu həm də mediandır. Onda bura 6, bura 6'dır. Deməli 120'nin yarı böldüm. Bu həm də tənböləndir axı. 120'nin yarı böldüm. Bura 60 dərəcə. 90 onda bura 30 dərəcə. 30 dərəcə bucaq qarşısında kat etib betonuzun yarısıdır. Yəni R böl 2'dir bu hündürlük. Bu düz bucaqlı üç bucağı bir kənarda çəksək. Bura belə deyək R'dir. Bura R böl 2'dir. Bura nədir? Burada 6'dır. Burada 30 dərəcədir. 30 dərəcə bucaq qarşısından kat etib betonuzun yarısıdır. 60 dərəcədə bucaq qarşısından kat et. Si kat etin kök altında 3 misədir. Yəni R böl 2 əslində 6'nın yəni 6 əslində R böl 2'nin kök altında 3 misidir. O zaman R nədir? 2 vur 6, 12 böl kökün altında 3. Ya da Pifaqorla da yaza bilərdiniz. R kvadrat çıxılsın. R kvadratı böl 4 bərabərdə 6'nın kvadratı. R'i tapdım. Məndən tələb olunan sahədir. S bərabərdir pi r kvadratı olduğundan pi-ni vurdum bunun kvadratına. 12'nin kvadratı 144, kök altında 3'ün kvadratı 3. 144 də 3'e bölünəndə belə deyək. 4 üçün 12, 4 üçün 12, 48 olur cavab 48 pi. Yəni bunun sahəsi 48 pi-yə bərabərdir. 14 də doğru cavab edir. D bəndi. Yəni bərabər yanlı üç bucaqda düz bucaq təpəsindən hündürlüyü çəkib Pifaqor teoremini tətbiq edə bilərsiniz. Və ya 30-60 dərəcəli bucaqların xassəsini. 14-dən sonra gəlir 15 nömrəli sual. Verilən çevrəyə daxildən toxunan çevrə onun mərkəzindən keçir. Deyək ki, bir dənə çevrə var. Bir dənə də buna daxildən toxunan çevrə var və onun mərkəzindən keçir. Kiçik dairənin sahəsinin, gəl buna S1 deyək, böyük dairənin sahəsinə, ona da S2 deyək, nisbətin bizdən soruşur. Baxaq indi. Böyük dairənin sahəsi olsun bir dənə, radiusu olsun bir dənə R. Və digəri bunun içinə toxunur, bir yerden toxunur və gəlib mərkəzdən keçirsə belə çıxır ki, kiçiyin diametri elə böyüyün radiusudur da şəkildən də rahat görmək olur da. Kiçiyin diametri böyüyün radiusudur. Onda kiçiyin radiusu nədir? Böyüyün radiusunun yarısı. Yəni deyək ki,
R1'imiz, daha doğrusu R2'miz, yəni böyük çevrənin radiusu R qəbul etsəm, R1'imiz, yəni balacasının radiusu nə olur? R bölünsün 2. Birinin radiusunun digərinin radiusuna 2 dəfə kiçik olduğundan sahə də pi R kvadratıdır, yəni kvadratik asılıdır. Birinin sahəsi digərinin sahəsinə olacaq 4 dəfə kiçik, yəni bu da 1 bölü 4 eləyəcək 15 dəfə eləndir. Və ya məsələn S1 pi R1'in kvadratı, yəni R1 də R bölü 2 olur, R'in kvadratı bölü 4. S2 pi R'in kvadratı, çünki R2'miz R'di, pi R kvadratı. Pi'ler getdi, R kvadratı getdi, qaldı yuxarıda 1, aşağıda 4, yəni 1 bölünsün 4. 15'te 1 bölü 4 olur, B bənd. 15'ten sonra gələn sual 16 nömrəli sualdır. Romb mövzusunda məncə bunlardan işləmişdik. Deməli, rombun tərəfi 4, iti bucağı 45 dərəcədir. Deməli, rombun tərəfi 4'dür, iti bucağı 45 dərəcədir. Daxilinə çəkilmiş dairənin sahəsini tap. Aydın ki, rombun daxilinə bir dənə dairə çəkəndə, çevrə çəkəndə elə hündürlük diametrə bərabər olur. Yəni, hündürlüyü tapmaq bu dairənin sahəsini tapmağımızın kifayətdir. Hündürlüyü endirdim 90 dərəcə 45-45, yəni bu bərabər yanlı bucaqlı üç bucaqdır. Bu nə haçdırsa, bu da həmən haçdır. Keçdim Pifaqor teoreminə, 2 dənə haçın kvadratı bərabərdir hipotenuzun, yəni 4'ün kvadratı 16. O zaman haç nədir? 16'nı 2'ye böldüm, 8 kök attım. 8'dən də kök, 2 kök altta 2 çıxır. Və ya belə deyək də, biz bilirdik ki, bərabər yanlı düz bucaqlı üç bucağın katetini kök altta 2'ye vuranda elə hipotenuz edir. Yəni hipotenuzu kök altta 2'ye bölmək kifayət edir. 4'ü kök altta 2'ye bölənə təzədən kök altta 2. Hündürlüyü 2 kök altta 2 isə, onda radius nədir? Hündürlüyün yarısı, çünki hündürlüyü özü diametrdir. Radius da eləyir kök altta 2. Bizdən də həmin o dairənin sahəsi soruşulduğundan S bərabərdir pi R kvadratı. Yəni kök altta 2-nin kvadratı 2 pi-yə də vuranda oldu 2 pi. 16'da 2 pi olur. 16'da eləyir 2 pi. Yəni doğru cavab olur C bənd. Həmin qayda ilədir. Baxaq 18 nömrəli suala. Deməli, şəkildə AB diametri, deməli bir dənə çevrədə bir AB diametri verilib, mərkəzi və OC radius çəkilib. AOC 130 dərəcə, görünən bu bucaq 130 dərəcədir. Bizdən AOC və deməli BOC sektorlarının sahələr nisbəti soruşulur. Yəni SAOC böl SBOC. Bilirik ki, AB diametrisi o açıq bucaqdır, o əmələ gətirdiyi bucaq. Bura 130 dərəcə olduğundan BOC bucağı 180-ə 130 çıxıram eləyir 50 dərəcə. Və sektorunda pi R kvadratı alfa bölünsün 360 ilə, yəni sahəsinin bu qayda tapıldığına görə pi-lər hər ikisində var. R kvadratı hər birinin eyni çevrəndən söhbət getdiyini, radius eynidir. Bunlar nə ilə? Sahələr nisbəti olur onların mərkəzi bucaq neçədirsə o dərəcə nisbəti ilə uyğunlaşır. Yəni AOC-nin dərəcəsi neçədir? 130 dərəcə. BOC-nin dərəcəsi neçədir? 50 dərəcə. Böləndə sıfırlar getdi. 13-ü də 5-ə böldüm. 2 tam. Onda 6. Nəticədə 180-də oldu. D bənd. 19-da həmin qayda ilə baxıram 20 nömrəli suala. Deməli, 20 nömrəli sualda radius 1 olan çevrədə AB və CD diametrlərdir. AOC 120 dərəcə. Ştirixlənmiş hissənin sahəsini tapın. Deməli, qarşılıqlı bucaqların bərabərliyin qarşılıq deməli 20-ci sual 20-ci sual qarşılıqlı bucaqların bərabərliyindən buradan belə bir nəticə əldə edirik ki, bura 120 dərəcədirsə, burada 120 dərəcədir. İkisi bir yerdə oldu 240 dərəcə. Onda bu hissə ilə bu hissəyə nə düşəcək? Bütövlükdə 360 dərəcədir. 360-dan 240-a çıxdım. 120 dərəcə. Yəni bu ştirixlənmiş hissənin sahəsi ilə bu ştirixlənmişlərin sahəsini toplamaqdansa ikisinin sahəsini bir götürə bilərəm də, yəni bir yerdə. Sən 120 bu 60 bu 60 dərəcədir. Qarşı-qarşıya da bərabərdir. Bir yerdə 120 elədiyinə görə hər biri 60 dərəcədir. Götürüb 2 dənə 60 dərəcəli sektorun sahəsini hesablayıb toplamaqdansa bir dəfəlik 120 dərəcəli sektorun sahəsini də hesablamaq olar. Pi R kvadratı alfa böl 360. Pi-miz nədir? Elə pi R-imiz nədir? Radiusu neçə verib bizə? Radiusu 1 verib. 1 1'in kvadratı 1 elədi. Alfa. Deməli, dedik ki, 120 dərəcədir. 60, 120 dərəcədir. Böldüm 360'ı. 120 ilə 360 ixtisar etdi. 3 elədi. Cavab oldu. Pi böl 3. Yəni, o sektorun sahəsi pi böl 3 eləyir. 20'de olur. B bənd. 20'dən sonra 21'de həmin qayda ilə
həll olunacaq. Çətirəm 22 nömrəli suala. Deməli 22 nömrəli sual belə problemli sual deyil. Bir dənə çevrə verilib. Çevrə O-Y oxuna toxunur. O-X oxusu onu kəsir. Daha yaxşı çəkmək lazımdır bunu. Müəyyən şeylər görmək üçün. O-Y oxuna toxundu. O-X oxunu isə kəsdi. Bir dənə nöqtədə 2 də, bir də 5 də kəsdi. 2, 5 də kəsdi. Bu mərkəz belə deyək. Aydın məsələdir ki, A-O elə belə deyək, radiusudur. A-O radiusudur. Bunun sahəsini tapmaq üçün radiusu tapmağımız kifayətdir. Və bilirsən ki, radius və tərəf perpendikulyardırsa, onu yarı bölür. Yəni, bu 2 nöqtəsindən başlayıb 5 nöqtəsindən bitir. Bu qalan vətərin uzunluğu nədir? 3. Və radius və tərəf perpendikulyar olanda onu yarı böldüyündə, mən bunu perpendikulyar çəkmişəm də bura, yarı bölür 3 böl 2, yəni 1 onda 5. Bu vətərin bu hissəsi 1 onda 5-dir. Bu hissələr 2-dir, aydın məsələdir. Çünki 0-dan x, 0 nöqtəsindən x-in 2 nöqtəsindən elib 2-dir. 2 bura, 1 onda 5 bura, nəticədə radius nə oldu? Bu hissə bütövlükdə 2 üst dəyərlənsin 1 onda 5, nəticədə radius oldu 3 onda 5. Dairənin də sahəsi düsturu pi r kvadratı olduğundan pi vur 3 tam onda 5-in kvadratı. Bu da 12 tam %25 eləyir. Pi-yə də vuranda 12 tam %25 pi. 22 də oldu doğru cavab. B bənd. Baxaq 23 nömrəli suala. Diaqonalları 10 və 24 olan rombun daxilinə çəkilmiş dairənin sahəsini tapın. Səhv eləmirəmsə buna aid işləmişik. Deməli rombun daxilinə dairə çəkiləndə onun radiusu elə hündürlüyün yarısına düşür. Deməli burada işimiz hündürlüyü tapmaqdır. Hündürlüyü tapmaqda gəl birinci tərəfi tapaq. Diaqonalların kvadratları cəmi. Hündürlüyün hazır düsturu da olmalıdır. Səhv eləmirəmsə belə bir düsturumuz var idi də. Deməli H bərabərdir D1 D2 böl kök altda D1'in kvadratı üstə D2'nin kvadratı. Belə olmalı idi. İndi səhv etməmək üçün mən bunu görüm. Sahə nə idi? Sahə həm D1 D2 bölünsün 2 idi, həm də AH AH idi. O zaman H ne eləyir? D1 D2 bölünsün 2A. Deməli və D1'in kvadratı üstə D2'nin kvadratı 4A kvadratı idi. O zaman A ne eləyir? D1'in kvadratı üstə D2'nin kvadratı böl 4. Kök çıxanda D1'in kvadratı D2'nin kvadratı böl 2. İkilər getdi. Həqiqətən də olacaq hündürlüyünə D1 D2 bölünsün kök altda D1'in kvadratı üstə D2'nin kvadratı. Yəni hündürlüyün düsturu da. Hündürlüğün üstə D1 D2 böl kök altda D1'in kvadratı D2'nin kvadratı. O zaman bunun hündürlüğünü rahat tapmaq olar da. D1 vur D2, 10 vur 24, 10'un kvadratı 100, 24'ün kvadratı neçə idi? 500 neçə idi? 24'ün kvadratı. Deməli 896, 40, 576. 100 üstə 576, 676 elədi. 676 nəyin köküdür? Deməli 26'nı 6 deməli 36 63 12 da 3 15 2 6 12 2 1 2 2 4 5. Bəli, bu da 26'dan 26'nın kök altısı eləyir. 26'nın kvadratı da 676. Ona görə 10 vur 24 böl 26 oldu. Beləliklə 2'ye ixtisar eləsəm 13, 2'ye ixtisar eləsəm 5, nəticədə 5 vur 24 böl 13 qaldı. 120 bölünsün 13. Bu oldu hündürlük. Bizdən isə soruşur sahəni. Hündürlük 120 bölünsün 13 elədi. O zaman radius nədir? Dedi ki, hündürlüyün ortasına düşür də yarısı eləyir. 120 böl 13'ün yarısı, 120 böl 13'ü bir de 2'ye bölürüm. Yani 2'de 1'e vururum. Elir 60 böl 13. O zaman saha ne olacak? Pi r kvadratı. Yani 13'de 60'ın kvadratı vur pi. 60'ın kvadratı 3600, 13'ün kvadratı 169 vur pi. 169'da 3600 pi. Beləliklə 23'de olur D bəndi. 23'ten sonra baxaq 24 nömrəli suala. 24 nömrəli sualda yazıb ki, S1 sahəsinin, deməli, alfa 1 mərkəzi bucaqlı sektoru S1 ilə, alfa 2 mərkəzi bucaqlı sektoru isə S2 ilə işarə edib. Deyir ki, S1 böl S2 1 böl 2-dir 24-də. S1 böl S2 bərabərdir 1 böl 2-dir. Biz də bilirik ki, sektor sahəsi pi r kvadrat alfa böl 3 60'dır. Bunlar pi hər ikisində var ixtisar edəcək. Hər ikisi eyni çevrələr radiusdan söhbət gedir r kvadrat ixtisar edəcək. Yəni, eyni çevrədə sektorların sahələr nisbəti elə həmin o sektor neçə dərəcəli sektordursa, həmin o dərəcələr nisbətidir. Alfa 2-ni
56 vermişdi. Yəni bu da dedik ki, alfa 1 böl alfa 2'ye beraber olmalıdır. Alfa 1'i bilmirəm, alfa 2'de 56 verir. Yəni 1 böl 2 beraberdi, 56'da alfa 1. O zaman çarpazına vursam, 2 tane alfa 1 beraber 1 vur 56, yəni 56. Alfa 1 nədir? 56'ını da 2'ye bölürəm, 28. Yəni alfa 1 bucağı 28 dərəcədir. 24 dedim, 25. Həmin qayda ilə baxaq 26 nömrəli suala. 26 nömrəli sual. Deməli, DA vətəri, BC vətəri və BA diametri var. Bir dənə, deməli, BA diametri var. O mərkəz. DA vətəri və BC vətəri çəkilib. Bu bucaq 20 dərəcə, bu bucaq 30 dərəcə. Deməli, burada ancaq söhbət gedir. AOC, BOD, AOD, BOC, BOC, BOC. Yalnız söhbət gedir AOC-dən, BOD-dən, AOD-dən və BOC sektorlarının sahələrindən. Və burada suallara baxırsan, sektorun sahəsidir. Sektorun sahəsini BOC-nin sahəsinə bölüb, bir də dairənin sahəsinə bölüb. Dairənin sahəsinə bölüb. Və eyni dairədən söhbət getdiklərinə görə R'miz eynidir. Sektorun sahəsində pi r kvadratı alfa var. Yəni R'lər eynidir. Pi hər birində var. Yəni ixtisar olunur. Yəni bu sektorların sahələr nisbətindən söhbət gedəndə kifayətdir ki, bucaqların nisbətindən danışasın. Bucaqların nisbəti ilə danışsaq bu məsələ bizə kifayət edəcək. Onca bucaqları tapmaq bəsdir. Deməli, AOC. Gəl əvvəlcə AOC-yə baxaq görək nədir AOC? AOC. Söhbət buradan gedir. AOC. Bura 20 dərəcə olduğundan bu qövs 40 dərəcədir. Onda AOC bucağı 80 dərəcədir. Yəni AOC bucağı neçə dərəcədir? 80 dərəcədir. Mərkəzi bucaq. Sonra BOD. BOD. Bunu da birləşdirdim. BOD. Bu bucaq 30 olduğundan qövs oldu 60 dərəcə. Mərkəzi bucaq da ona bərabər deyilə 60 dərəcə. BOD 60 dərəcə. Sonra AOD. İndi bir dənə A, O, D var. R. A, O, D 3 bucağı bərabər yanlı 3 bucaqdır. 30 dərəcə, məcburam burada 30 dərəcə. 30, 30, 60, 180, 60 çıxdım. Bura 120 dərəcə. Yəni A, O, D bucağı, A, O, D bucağı 120 dərəcədir. Söhbət bu bucaqlardan gelir də. 120 dərəcədir. Və bir də B, O, C-dən söhbət gelir də cavablarda. Onu da gəl tapaq. B, O, C. Yenə də burada kimi? R bərabər yandadır. 20 bura, 20 bura. 40 dərəcə. 180-dən də 40 çıxdım. Burada 140 dərəcə. Yəni bucaq B, O, C də bərabərdir. 140 dərəcə. İndi keçək məsələyə. Deyir, AOC sektorunun sahəsinin BOC sektorun sahəsinin nisbəti 7-də 6-ca yoxlayaq. AOC nə idi? 80. 80-i böldüm. BOC nə idi? BOC 140-a. 140-a. Bu 20 ixtiyar getdi. 4. 20 ixtiyar getdi. 7. Deməli, belə deyək, 140, bu da 80-dir. Deməli, 140, 80-i 40-a böldüm, 20-yə böldüm, 4 elədi, 140-ı 20-yə böldüm, 7-də 4 elədi. 7-də 4 eləməsi, burada nəyisə səhv eləmədik ki, AOC sektorunun sahəsi, AOC. Bura 20-dir. Hə, bura 20 dərəcədirsə, bura da 20 dərəcədir. O zaman bura 40 dərəcədir. AOC 40 dərəcə edirsə. 40 dərəcə. Hə. İndi AOC-nin cəndi bir-bir variantlar yoxlamalıyıq. Da bax AOC sektorunun, BOD sektorunun, AOD sektorun BOC-yə bölüb, bir də dairənin sahəsinə bölüb. Yəni bu hər bir variant üçün bunu təkrar eləməliyəm. AOC-ni bölürəm BOC-yə. Yəni R-lar eyni olduğundan alfaları bölürəm. AOC-ni bölürəm BOC-yə 140-a. 20-yə ixtisar verdim 2, 20-yə ixtisar verdim 7-yə 2. Deməli, AOC-nin BOC-yə nisbəti 7-də 2-dir. Oldu 1-ə C-bənd. 1-ə C-bənd. Sonra AOC-nin bir də dairənin sahəsinin nisbəti. Yenə bucaqla götürə bilərsən. AOC-nin bucağı neçədir? 40. Dairə neçədir? 360 dərəcə. 360-a böldüm. Elədir 9-da 1. Elə bir variant yoxdur. Bir nə işimiz qaldı. Keçdim, baxıram. İndi BOD-nin, belə deyək ki, BOD sektorunun sahəsinin ya BOC-yə böləcək. 60-ı böldüm BOC-yə 140-a. 20-yə böləndə 3 elədi, 20-yə böldü 7. Yəni BOD sektorunun sahəsinin BOC sektorunun sahəsinə böləndə 7-də 3 eləyir. O da hansındadır? Birinci, ikincidə. B bəndində, yəni 2-yə uyğun gəldi.
2-2'ye uyğun gəldi, deməli B bəndi. Sonra bir de dairənin sahəsinə var da. BOD nədir? 60. Dairə bütöv nədir? 360. Böləndə nə inədir? 6'da 1. Variantda 6'da 1 olan yoxdur. Bu 2, 2 ilə də şükürlər. Keçdim nəhayət 3-cüyə. Yenə AOD sektorunun sahəsini bir dənə də BOC-yə bölək yenə. AOD nədir? 120. 120. Bəs BOC nə tapmışam? 140. 20-yi ixtisarləsəm 6 böl 7. Yəni AOD-nin BOC-yə nisbəti 6 böl 7-dir. A bəndi uyğun gəldi. Yəni AOD-nin BOC-nin sahəsinə nisbəti 7-6-dır. Onda 3-ə uyğun gəldi A bəndi. 3-ə uyğun gəldi A bəndi. Bir də yenə AOD-nin, yəni 120-nin dairənin sahəsi, yəni 360-a nisbəti, bu da 120-yə ixtisarlayırsan, 3-də 1 eləyir. Deməli, dairənin sahəsi nisbəti 3-də 1 olanda AOD-dir 3-ə, həm də D bəndi uyğun gəldi. Beləliklə, 1 isə 2B, 3 isə AD oldu. 29, 27-də həmin qayda. Yəni bir-bir onları tapırsınız, nisbətlərini yoxlayırsınız, görürsünüz hansına uyğundur. Baxaq 28 nömrəli suala. Deyir ki, iştirikləmiş hissənin sahəsini tap. Aydın məsələdir ki, böyük dairənin sahəsini tapsam, ondan kiçik dairənin sahəsini çıxsam, iştirikləmiş hissənin sahəsi qalacaq. Ona görə gəlib birinci kiçik dairənin sahəsini tapaq. Yəni pi balaca r-in kvadratı. Balaca r nədir? 1. Pi bu 1-in kvadratı, bu da pi-dir, balaca sahəsi. İndi fikir verirsən ki, böyüğün mərkəzi buna uyğun əvvəldə yazmışdır. Balaca çevrək böyüyə toxunur, mərkəzləri isə eynidir. Yəni onun mərkəzindən keçir. O zaman böyüğün radiusu balacanın diametri eləyir də. Yəni 1-1. Böyüğün radiusu elədi 4. O zaman pi böyük r kvadratı nə oldu? 2-nin kvadratı. Yəni 1-1. Böyüğün radiusu 2 elədi. 2-nin kvadratı 4. Böyüğün sahəsi oldu 4-dir. Onda iştiriklənmiş hissənədir. Böyük sahədən çıxıram kiçik sahəni. 4π'dən π çıxdım. Oldu 3π. Yəni iştiriklənmiş hissə olur 3π. 29 da yenə həmin qayda ilə baxaq 30 nömrəli suala. 30'da sahəsi 100π olan dairənin daxilinə oturacağı 16 olan belə deyək, bərabər yanlı iti bucaqlı üçbucaq çəkilir. Deməli, sahəsi 100π'dir. Yəni π, belə deyək, r-in kvadratı bərabərdir 100π. Π-lər getdi. Buradan alındı ki, bu dairənin sahəsi 10. Və bunun daxilinə oturacağı 16 olan bərabər yanlı üçbucaq çəkilib. Digər yandan iti bucaqlıdır. İti bucaqlıdırsa bu mərkəzdə yerləşir. Belə deyək də, həmin o çevrənin mərkəzi düşəcək üçbucağın daxilində, daha xarici düşməyəcək. Daxilində yerləşəcək. Çünki iti bucaqdır. Bu çevrədən iti bucaq qoyulmalıdır. Mərkəz qalacaq bunun içərisində. Bərabər yanlıdır. Tutaq ki, bir dənə hündürlük çəkdim. Sən də bilirsən ki, bərabər yanlı da hündürlük də həm təpədən çəkilən hündürlük həm mediandır, həm tənböləndir. Digər yandan xaricə çəkilən çevrənin mərkəzi orta perpendikulyar üzərində olduğundan bərabər yanında bu hündürlük həm də elə orta perpendikulyar da. Deməli, o radius, o mərkəz elə bu hündürlüyün üstündə hardasa bir yerdədir. İndi radius axı 10'dur. Özüm tapdım da pi r kvadratın 100π-yə bərabər. Bura 10'dur. Bunu uzatdım. Tutaq ki 10, bu içəridə qalan hissə x-dir. Axı buradan bura da bir dənə 10 eləməlidir radiusdur. O zaman bu xaricdə qalan hissə nədir? 10 çıxılsın x-dir. Yəni 10 radius. Buradan bura da 10 radius olmalıdır. X içəridə qaldı, 10x çöldə qaldı. Digər yandan bu oturacaq da oturacaq 16 verib bərabər yanında təpədən çəkilən hündürlük həm də median olduğundan oturacaq 8, 8 hissəsində 2 yerə bölündü. Yəni bərabər bölünür də radius mətərəf perpendikulyar olanda. İndi bir anı üç bucağı yaddan çıxardıram. Elə bir düşünürəm ki, iki dənə vətər kəssin. İki vətər kəssin nə olurdu? Uyğun hissələrin hasilləri bərabər olurdu. Bunun hissəsi 8, bunun hissəsi 8. 8-i vurdum 8-ə. Bunun hissəsi 10 x. Bir tərəfi 10-dur, bir də x. Yəni 13-də x. Belə çıxır ki, 13-də x-in da 10 x-i hasili elə 8-dir. Yəni bura vur, bura bərabərdir, bura vur, bura. Keçirəm tənliyi həll eləməyə. 13-də x-i 10 x-ə vuranda aydın ki, 100 x kvadrat eləyir. Müxtəsər vurma düsturudur. 8-i 8-ə vuranda 64. Beləliklə x kvadratın sağ tərəfə atdım. 100-dən də 64 çıxdım 36. Nəyin kvadratı 36-dır? Aydındır ki, 6. Deməli, bu x 6-dır. Onda bu üç bucağın hündürlüyü nədir? 10 burada var idi. 6 da mən tapdım. Hündürlüyü də elədi 16. Yəni, bu üç bucağın hündürlüyü 16-dır. Oturacağın da 16 olduğunu özü vermişdi. Artıq sahəni tapmaq problem deyil. Oturacaq bu hündürlüyü böl 2. Deməli, 16'nın kvadratı 256 eləyir. Yarıya da böləndə eləyir 128. Bunun sahəsi 128'dir. 31 də həmin məntiqlə həll olunacaq. Nəhayət baxırıq sonuncu suala. 32 nömrəli sual. Mərkəzləri eyni olan iki çevrə verilir. Ta ki, bu birinci çevrə, bu da deyək ikinci çevrə. Bunların mərkəzləri eynidir. Və uzunluğu 10 olan AB parçası
Kiçik çevreye toxunur, böyük çevrenin vətəridir. Yəni bu formada bir şəkil çəkə bilərsiniz. Bunu oxuduğunuz kitabların çoxunda bu hazır düsturu var. Səhv eləmirəmsə, pi vur ab kvadratı böl 4 belə bir şey olmalı idi. Sizdən bu halqanın sahəsini soruşur. İndi bax, bu çəkdiyim xətt nədir? Kiçik R. Kiçik R-i toxunan toxunma nöqtəsində radiusa perpendikulyar olduğundan bu AB vətəri iki yerə bölündü. Bu 5-dir, burada 5-dir. Kiçik R. Burası kiçik R-dir. İndi bir dənə bu xətti çəkirəm. Bu nədir? Böyük R. Və aydın məsəl üçün böyük çevrənin radiusudur. Keçirəm Pifaqor teoreminə. Böyük R-in kvadratı bərabərdir. Bura böyük R-dir. Kiçik R-in kvadratı üstə yənilsin 25, yəni 5-in kvadratı da. O zaman böyük R-in kvadratı çıxılsın kiçik R-in kvadratını 25 tapır. Bizdən halqanın sahəsini istəyir. Halqanın sahəsi də burada qalan hissədir. Sən də bilirsən ki, böyüyün sahəsindən balacanın sahəsini çıxanda həmin o halqanın sahəsi qalar. Böyüyün sahəsi nədir? Pi böyük R-in kvadratı. Balacanın sahəsi nədir? Pi kiçik R-in kvadratı. Nəticədə pi-ni ortaq vurub çıxardanda qalır böyük R-in kvadratı, çıx kiçik R-in kvadratı. Və onu da o Pifaqor teoremindən böyük R-in kvadratı, çıx kiçik R-in kvadratının 25 olduğunu tapmışdım. Beləliklə pi vurulsun 25 olur, yəni deyək 25 pi. Yəni o halqanın sahəsi olur 25 pi. Yəni əslində elə oldu da pi vur AB bölü 2'nin kvadratı. Yəni bunu əzbər kimi yadda saxlamaq da olar, amma çətin sualda deyil. Beləliklə bu bölməni də bitirdik. İnşallah yaxında digər bölmələrin də izahı gələcək. Ümidvaram ki, nəsə öyrənmişsiniz. Sağ olun, özünüzə yaxşı baxın.